səfərbərlik toplantısında iştirak edirəm. Qeyd edim ki, bu toplantıda iştirak etməkdən qürur duyuram, fəxr edirəm. Müstəqil Azərbaycanda hər bir peşə şərəflidir. Ancaq vətəni qorumaq peşəsi ən şərəflisidir. Azərbaycan dövlətçiliyini, Azərbaycan ordusunu heç bir qüvvə sarsıda bilməz. Gücümüz dəmir yumruğumuzdur. Düşünürəm ki, bugün təşkil olunmuş bu təlim ehtiyatda olan bütün şəxsiyyətin, döyüş qabiliyyətinin və döyüş vərdişlərinin qorunub saxlanılması, həmçinin ordu arsenalına qəbul olunmuş yeni silahların haqqında məlumatların verilməsi və onlardan düzgün istifadə qaydalarının öyrədilməsi məqsədi ilə çox düzgün verilmiş bir qərardır. Bununla bağlı Cənab Ali Başkomandana və Ordu Komandanlığına xüsusilə təşəkkür edirəm. Biz döyüşdə olan texnikalardan yenidən tanış olduq, atışlar keçirtdik. Bizə dəstəyən zabitlər, müəllimlərə təşəkkür edirəm. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizi can sağlığı versin. Biz zəfər qazanmış millətin, dövlətin övladlarıyıq. Allah bayrağımızı və Ali Başkomandanımızı uca eləsin.